Ümumiyyətlə, yeganə xan bilmək istəyərdik. Son vaxtlar Ermənistan mətbuatını izləyəndə belə aydın olur ki, güya Azərbaycan müharibəyə hazırlaşır. Baxın, bu xəbərlər nəyə hesablanır? Bunun əsas mənası nədir? Bugün üçün Azərbaycanın hərbi əməliyyatlara başlamaq üçün ciddi əsasları yoxdur. Bəli, 10 noyabr razılaşmasından bir neçə bəndlər var ki, vacib bənd. Məhz erməni terrorçularla bağlı həyata keçirilməyib və istər Ermənistana, istər oradakı Rusiya sülh məramlarına, ümumiyyətlə bu regionda olan, marağı olan, iştirakçılığı olan və yaxud da regionda bir formada nüfus kimi formalaşmağa çalışan istərindən güvə və dairə aiddir ki, bu bir gün baş verəcək. Bu ermənilərə də aiddir və Azərbaycanın güya müharibəyə hazırlaşır, əks hücum əməliyyatlarına hazırlaşır kimi bu informasyon, belə deyək də, zəminlər məhz həmin gün üçün formalaşdırılır. Ancaq bunu da qeyd etmək lazımdır ki, burada digər bir tərəf də var. Məsələ ondadır ki, məqam kiminə qabardılır, məhz oradakı terrorçu qruplar, muzlu qruplar, məhz erməni ekspertin dediyi kimi. Azərbaycan tərəfində məhz üç tərəfli razılaşmadan bugün üçün həyata keçirilməyən və bizim ən narahat olduğumuz məqam məhz bu bənddir. Burada iki məqam var ki, mən əminəm ki, biz bu məqamı çox ciddi istifadə eləyəcəyik və biz payızdan başlayaraq bunu görəcəyik. Amma digər bir məqam odur ki, həm bizi bu istiqamətdə müəyyən bir ola biləcək təxribatlara çəkmək kimi istiqamətində cəhdlərini vurmuş ola bilər. Amma bu həm də bizim əlimizə hakimiyyətin, belə deyək də, müxalifətin buraxdığı səhvləri Azərbaycan tərəfinə, yəni Paşinyan hakimiyyətinin müxalifətlə hesablaşmasını Azərbaycan faktoruna, ya Azərbaycanın gücü hesabına həll etməsi cəhətləridir. Onu qeyd etmək lazımdır. Baxın, bu haqda ən çox kim danışır? Müxalif qruplar danışır. Müxalif qrupların bu blefini ən çox kim qabardır? Hakim qrup qabardır və deyir ki, ən sonuncu cümlə istəməz ekspertin fikri oydu ki, bunun sonrasını biz ermənilər necə çəkəcəyik? Yəni, tək Ermənistan deyil, bütün dünyadakı ermənilər necə çəkəcək? Bu haqda düşünmək lazımdır. Və mən o yüzden fikirləşirəm ki, bu blefin qısa müddətli və uzun müddətli bir hesabı var. Əlbəttə, burada onu da unutmaq olmaz ki, Köçəryan 90-cı illərdə belə deyək, səhra komandiri səviyyəsindən prezidentliyə cani qismində, qatil qismində yüksəlmiş biridir və o hələ də nəyisə dəyişə biləcəyi iddiasında və yaxud da istəyində ola bilər. Hər nə qədər də zaman üçün absurd təsirlənsə də o bunu istəmiş ola bilər. Digər bir tərəfdən bir məqam da var ki, mövcud hakimiyyətin Ermənistanda uzun müddətli risklər qrupunda bəzi ciddi problemlərin həll olunmaması ona qarşı müxalifəti ciddiləşdirib və müxalifət də ən ciddi nəyi istifadə etmək istəyir? Qarabağ kartını istifadə etmək istəyir. Amma bu üç mərhələli, yəni sizin az öncə qeyd etdiyiniz kimi Ermənistan mediasını izləyəndən sonra gəldiyiniz qənaətlərdən üç mərhələdən biridir. İrəlidə daha iki mərhələ var ki, onları da onlar payizə qədər elə bilirəm ki, daha geniş öz məharətlərini göstərəcəklər bu istiqamətdə. Bəs sizə Moskva olaraq imkan verəcəyim? Öncəliklə, Moskvanın bugün Qarabağda sakitlik, Cənubi Qafqazda sakitlik deməkdir və bu Moskvanın bir mənalı marağındadır. Bunu qeyd etmək lazımdır. Çünki zaten digər koridorlar, hansında ki Rusiyanın nüfuz belə deyək, maraqları bir formada zədələnmə istiqamətindədir. Hər nə qədər də orada hərbi üstünlük, məsələn, Ukrayna mövzusundan gedir, Avropa koridorlarına, Avropanın aralıq koridorlarına söhbət gedir. Burada hər nə qədər də hərbi üstünlük indi Rusiyanın kimi göstərirsə də, amma irəlidəki 2-3 ayda nələrin baş verəcəyini ehtimal etmək olar və bu ssenarilər Rusiyanın xeyrinə deyil. O yüzden Cənubi Qafqazda xüsusilə indiki dönəm üçün sülh vacibdir. Bu o deməkdir ki, Qarabağda sakitlik çox vacibdir, Moskva üçün vacibdir, amma burada bir məqam var. Əgər Moskva Qarabağdakı indiki sakitliyi qəbul edirsə, Azərbaycan bu sakitliyi qəbul etmir. Biz müvəqqəti sakitliyi istəmirik. Biz uzun müddətli dayanıqlı sülh üçün əsaslar formalaşdırmaq istəyirik. Bunlardan biri və birincisi oradakı terroristlərin oradan çıxması ilə bağlıdır. Baxın, bəzən suallar hətta Azərbaycanda da mediada verilir ki, niyə bu qədər əminliklə Cənubi Qafqazda sülh Rusiyanın marağındadır fikrini səsləndirir. Yəni Qarabağdakı sülh niyə Rusiyanın marağındadır. Baxın, Rusiyanın ən geniş, ən böyük ticari tərəfdaşları kimdir? Hər nə qədər də post-sovet ölkələrindən geniş əlaqələri var, amma ən birinci, ən böyük ticari tərəfdaşları qərb adlandırdığımız Avropa Birliyi, Amerika Birləşmiş Ştatları və Çin. Zaten daşınmalar digər koridorlarda təsir altındadır. Belə deyək, təhlükəsiz daşınmalar olmadığı halda istər Avropa Birliyi, istər Amerika Birləşmiş Ştatları, xüsusilə də Çinin daşınmaları üçün bu qədər vacib ikinci bir region təhlükə altına atıla bilməz. Buna Rusiya heç vaxt getməz. Bu qlobal səviyyədə, amma daxili səviyyədə də səsləndirdik.